Azərbaycan sənət müğənnisi musiqisi dünyada tanınır, sevilir. Əlbəttə ki, musiqimizi tanıdan alətlərimiz, musiqiçilərimiz də var. Milli musiqi alətimiz tərə layiqincə xidmət edən tarzənlərimizdən biri haqqında Gülnar İlqarqızı danışacaq. Rüfat Həsənov həyatının 20 ilini tara həsr edib. Azərbaycan musiqisini Türkiyədə, Türkmənistanda, Birləşmiş Ştatlarda, Yunanıstanda təmsil edib. Bu gün səhnəyə heç yerdə yox, elə doğma Azərbaycan da tara öz töhfəsini verir. Dər tar onun həyatının böyük bir hissəsini təşkil edir. Ümumiyyətlə musiqi marağısı onda ailədən yaranıb. Atası həvəskar nağara ifaçısı olub. Daha sonra övladlarını professional musiqiyə gəlmələri üçün həvəsləndirib. Bacısı fortopiyanaya maraq göstərən Rüfət müəllimin, qardaşı isə dünya şöhretli kamança ifaçısı İmamyar Həsənovdur. Rüfət müəllim isə atasının arzusu ilə tarı seçib. O 20 ilə yaxın professional səhnədəyəm, amma hardasa bir 25 ildir ki, mən bu sillsə yaxın tarı ifa edirəm. Hı. Yəni bu artıq mənim bir deyirlər Mən bir hissə məşq edilib. Mənim üçün ilk öncədə tar aldı, hal-hazırda məktəbə getmirdim. Yavaş-yavaş o simləri vura-vura hələ -vura, tuta bilmirdim, yəni tuta bilmirdim tarı, amma o mizrabla simləri vura-vura hiss elədim ki, məndə özünə məxsus bir ə, nəsə var, yəni tarə aid. Bir müddət Milli Konservatoriyada, daha sonra müxtəlif musiqi mərkəzlərində dərs deyən tarzən Rüfət Həsənov hazırda 36 nömrəli musiqi məktəbində gələcəyin tarzənlərinə bu musiqi alətinin sirlərini aşılayır. Tələbələri onun dərslərində həvəslə iştirak edirlər. Ən balaca tələbəsinin adı isə Əlidir. Evdə 3 saat çalıram. Ən çox sevdiyim muğam Bakı kit muğamıdır. 4-cü respublika müsabiqəsində 3-cü yer tutmuşam. Beynəlxalq səviyyədə Grand Prix-də ötmüşəm. Həm də 3 halı festivalında 1-ci yer tutmuşam. kinaliyyətlərindən dünyada qazandığı şöhrətdən də danışan tərzən deyir ki, Tarın UNESCO-nun mədəni irs siyahısına daxil edilməsi heç də təsadüfi və ya xod təciblü deyil. Məndən öncə sənətçilər də və biz də mənə də nəsib olub ki, ə, dünya ölkələrində, bir çox ölkələrdə tarı təbliğ edək, tarı təmsil edək və Azərbaycan musiqisini təmsil edək. Və onun nəticələridir ki, illərlə gələn o təbliğatlar, o təmsillər ə, axırda nəticəsi bu oldu. Musiqinizdə tarın, kamanın səsi əvəz olunmazdı. Səsindən əl-lətif şeirlər dinləyən Məkal müşvidin sözləri ilə desək, oxu tar, səni kim unudar? Kimnaliz Qarqızı Ayxan Kərimli Mədəniyyət xəbərləri